Bismillahirrahmanirrahim. Alhamdulillahirabbil alamin. Rabbimizə şükürlər olsun. Uca Allah təala dualarımızı qəbul eləsin, sıxıntılarımızdan qaldırsın. Uca Allah təala bizləri, ailəmizi, ərvadlarımızı, yol xucu xəstəliklərindən qorusun. Baxın, əzəmətli bir nədir? Əlbəttə ki, Ayə Fatir surəsi 13-14-cü ayə. "Vallazina tad'una min dunihi". O kəsə ki, Allahdan başqasından istəyirlər. Kəbərdən daşdan ağacdan salı insanlar meyyemlikuna min qitmir onlar xurmanın çəkirdəyinin üzərindəki nazil telur onu yaratmağa qadir deyillər subhanallah la ilahi ən yüngül bir şey düşünün intaduhum la yasma udha'akum siz onlardan istəsəz onlar siz eşitməzlər vəlusamiu fərz et ki eşittilər Məstəcab olaqım, səcavəb verə bilməzlər. Və yoməl-qiyaməti yəkfürun bişirkikum. Qiyamət günü sinçə edəcəklər. Lə iləhə illə və la yunəbbə'u kimi xəbil. Bundan daha gözəl xəbər verən ola bilərmi sizə? Yə iləhə illə. Yəni Allah təbəqən buyurun ki, Allahdan başqa dua edənlər qəbirdən daşdan olsun, peyğəmbərlər olsun, mələklər olsun, övlüyə olsun, imam olsun, kim istəyəsən. Onlar acizdirlər, sizə yardım edə bilməzlər. Onlar bir şey yarada bilmirlər. Eşitmirlər sizi. Eşitsələr cavab verə bilməzlər. Lailə ila Allah. Onlar heç bir şey malik deyillər. Çünki dünyadan köçüb Allah dergahında. Yağşama edib ki, cənnəti qazansın. Allah onlara razı olsun salih insan imamlardan. Onlar yağşama eləmir ki, bizlər gedib onların qəbrini təvaf eləyə onlara kömək edəyə. Amma mümkün deyil axı. Onlar bu dünyanın əlaqələri kəsilib, bizi görmürlər, eşitmirlər. Subhanallah. Baxın deyir ki: "Mülqitmir", yəni xurmanın çəkirdəyinin üzərindəki nazik tel onu yaratmağa qadir deyillər "Lə iləh illallah". Yəni əgər sən bir şey istəyirsənsə, istədiyin şəxs bir şeye malik olmalıdır. Sənin tələbini et, tələb etdiyini verməyə qadir olmalıdır. Axo səni eşitmir və qadir deyil, sənin ruzunu ölə bilməz, evlad verə bilməz. Lə iləh illallah. Sən necə onlardan istəyirsən? Ağsən ah, istədiklərin onun əlində deyil, onun sahibi deyil, ona malik deyil. Subhanallah. Səcəh verməyə qadir də deyillər. Necə ola bilərsiniz Allahı qoyub onlardan istəyirsiniz? Lə iləh illallah. Ilə Görünən gözəl alternativ Quran Kərimdə izah edir. Onunki Allah şərik qoşmaq nədir? Batıldır bu ayə açıq-aşkar ayə. Bundan gözəl ayə ola bilər Lə iləh illallah. Ilə Həmçinin ayədə nə var? İzah, məna. İnsan bir şeyi başqasından istəyirsə, istədiyi şəxs bir şeyə şəx malik olmalıdır, sahibi olmalıdır. Aha ruzu verməyə qadir deyil. Evlad verməyə qadir deyilsin Allahdan başqa istədiklər. Onların qüdrətində deyil, onların əlində olan bir şey deyil. Subhanallah. Həmçinin eşitmirlər. Əgərsə fərz elə cavab verə bilməzlər. Yəni alta gör nə gözəl nəyidir? İzah eləyəm. Lə iləhə illallah. Ona görə də İnsan əqidəsi nəy üzərində qurulmalıdır? Dəlil. Zənnlə olmaz. Ola bizim aramızda vasitəçidir, fulandır və ya bəzi dediklər mənim sözümü Allah'a çatdırır. Əstağfurullah. O, axirət dünyasındadır. Bu dünya ilə əlaqəsi yox və ona elə vəzifə verilirmi ki, səhrə insana, imamlara ki, öləndən sonra bizimlə Allah arasında vasitəçi, bizim duamızı çatdırırlar. Elə, elə bir vəzifə vermir bax Allah tə Allahın kullarına. Subhanallah. Onu görəndə həqiqətən də, yəni Allah şərik qoşanlar bədbəxtdirlər. Allah onlara hidayət versin. Bu kadar güzel ayı açıklayır. Her bir şey çok inceliyle açıklayır. Görün inceliğe bakın subhanallah. Yani malik değil onlar sahibi değiller ki ruzunun evladın duanı kabul etsin, sen eşitsin, eşitine cevap versin. Yok da maliki değil, sahibi değil. Nice sen ondan isteyirsin. Akı bütün sahibi uca Allah'tı. Yani uca Allah'tan istedi. He? La ilahe illallah. Yani Allah'ta görün. Allah'ın şerik koşanları bu ayağına aciz koydu. Bundan sonra gelip Allah'a Şərik qoşmormalar mı? Nə cavab verəcəksə Allah Taala-ya? Lə iləhə illallah. Uca Allah, Allah Taala bizləri şərik qoşmaldan qorusun. Amin.